Salam dostlar, gəlin ingilis dili dərslərini başlayaq. Şəkildə gördüklərimizin adlarını deyək. A hand, a hand, əl, a hen, toyuq. A monkey, meymun. A fish, balıq. A doll, gəlincik. A girl, qız. Burada hansı sözlər h səsini verir? Hand və hen sözləri h səsini verir. Gəlin şəklə baxıb təsvir edək. It is a hen. The hen is orange. Bu toyuqdur. Toyuq narıncı rəngdədir. She is Aydan. Aydan is nice. O Aydandır. Aydan gözəldir. It is a fish. The fish is orange. Bu balıqdır. Balıq narıncıdır. It is a doll. The doll is little. It has got a red dress. Bu gəlincikdir. Gəlincik balacadır. Onun qırmızı donu var.